Vətən müharibəsi döyüşləri zamanı ağır yaralanan əsgər Balakişiyev Zamin Dadaşoğlu 5 ay sonra hospitalda vəfat edib. Koma vəziyyətində olan qazinin uzun müddətli müalicələrinə baxmayaraq, onun həyatını xilas etmək mümkün olmayıb və o şəhidlik zirvəsinə yüksəlib. Şəhid əsgər Sabirabad rayonunun Qaralar kənd qəbirsanlığında dəfn olunacaq. Qeyd edək ki, Zamin Balakişiyev Azərbaycan Prezidentinin sərəncamı ilə Laçının azad olunmasına görə medalı ilə təltif edilib. Allah rəhmət eləsin.